Bir anlıq əsəbin nəticəsi bəzən bir neçə il müddətdə azadlığın itirilməsinə səbəb olur. Salam, axşamınız xeyir, Qanundan Kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Abonent Azər Işığın əməkdaşının avtomobilini yandırdı. Oyuncaq silahla gəzənlərin diqqətinə qanundan kənarda qala bilərsiniz. Bu elə-belə gəzdirmə əməlinin adı nədir? Lənkəran şəhərində vətəndaş onun işığını kəsən Azərişığın əməkdaşının maşınını yandırıb. Əraziyə yanğın söndürənlər cəlb edilib, faktla bağlı cinayət işi başlanılıb. Hadisə dekabrın 9-u səhər saat 9 radələrində baş verib. Məlumata görə Azərişıq əməkdaşı Rauf Kərimov şəhər sakini Sabir Əliyevin evinə qanunsuz əlavə elektrik xətti çəkməsini aşkarlayıb. Rauf Kərimov həmin xətti kəsərək bununla bağlı akt tərtib edib. Sabir Əliyev bundan əsəbləşərək Rauf Kərimova məxsus Ləvəngi dairəsi adlanan ərazidə saxladığı VAZ-2105 markalı avtomobilin üzərinə benzin tökərək yandırıb. Yanğın zamanı avtomobilindən sənədlərini, pul və əşyalarını çıxarmaq istəyən Rauf Kərimov müəyyən dərəcədə yanıq xəsarətlər də alıb. Hadisə yerinə cəlb olunan yanğın söndürənlər maşını söndürüblər. Avtomobili qəsdən yandırmada şübhəli bilinən Sabir Əliyev polis tərəfindən saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 221.1-ci xuliqanlıq və 186.2.2-ci əmlakı qəsdən məhv etmə və ya zədələmə maddələri ilə cinayət işi başlanılıb. O, şübhəli şəxs qismində tutulub. Hazırda faktla bağlı müvafiq istintaq hərəkətləri davam etdirilir. Əgər elan olunan ittiham sübuta yetirilərsə, Sabir Əliyevi 7 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası gözləyir. Qanunsuz cəza yoxdur. Hüququn bu prinsipi heç kəsin qanunla qadağan edilməyən hərəkətə görə cəzalandıra bilməməsini nəzərdə tutur. Sosial şəbəkələrdə elan saytlarında dəmirdən olan oyuncaq silah satışına rast gəlirik. Oyuncaq silah əşyaları ilə bağlı qanunda hər hansı bir qadağa yoxdur. Oyuncaqla oynamaq üçün yaşla bağlı məhdudiyyət olmadığı kimi. Lakin yetkinin yaşına çatan şəxsin əlində dəmir konstruksiyalı tapança görəndə vətəndaş narahat olur. İctimai yerlərdə beldə avtomobilin görünən yerində silah gizlədilməsi və ya saxlanılması ilə bağlı polisə vətəndaşlardan məlumatlar daxil olur. Yoxlayırıq, araşdırırıq, müəyyən edib dəvət edirik həmin şəxsi. Cavab verir ki, oyuncaqdır, elə-belə gəzdirirəm. Bu elə-belə gəzdirmə əməlinin adı nədir? Cavab verməkdə aciz qalır. Təbii ki, bu bizə məlumdur. Onu niyə və nə səbəblə gəzdirir? Bu özünü göstərməkdir, bu özünü gücü təqdim etməkdir, bu kiminsə diqqətini çəkməkdir. Həmin şəxslərin diqqətinə çatdırırıq, bu hansısa ictimai təhlükəli əmələ rəvac verə, yaxud kiminsə qorxmasına, həyəcanlanmasına, stres keçirməsinə səbəb ola bilər. Oyuncaq silahla hədə qorxu gəlməklə məsuliyyətdən yayınmağın mümkün olmasını düşünürsünüzsə, yanılırsınız. Dəmir konstruksiyalı oyuncaq silahı kiməsə tuşlasanız, bu zaman qarşınızda qanunu görə bilərsiniz. Cinayət Məcəlləsinə əsasən, silah və ya silah qismində istifadə edilən əşyalar tətbiq edilməklə hədə qorxu gəlməyə görə müvafiq məsuliyyətlə cavab tutulub. Qeyd olunan məcəllənin 181.2.5-ci maddəsinə əsasən, silah və ya silah qismində istifadə edilən əşyalar tətbiq edilməklə törədildikdə, əmlak müsadirə olunmaqla 8 ildən 12 ilədək müddətdə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Bundan əlavə, qeyd olunan vasitə ilə siz ictimai qaydanı pozsanız, İnzibati Xətalar Məcəlləsinin 510-cu maddəsinə əsasən müvafiq məsuliyyətə cəlb edilə bilərsiniz. Oyuncaq silahla edəcəyiniz zarafatın sonu gülməli olmaya bilər. Qanunu bilməmək də məsuliyyətdən azad etmir. Paytaxtda xanım sərnişini çaya dəvət edən, Abşeronda qadın müştəriyə qarşı quldurluq edən taksi sürücüsü saxlanılıb. Gəncədə qadın taksi sürücüsünü bıçaqlayıb. Bu, son dövrlər taksi sürücüləri ilə bağlı yayılan xəbər başlıqlarından bir neçəsidir. Daxili İşlər Nazirliyindən də taksi sürücülərinin neqativ əməlləri barədə çoxsaylı şahidlərin daxil olduğu bildirilib. Səbəblərini araşdırdıq.
Azərbaycanda sərnişin daşımalarında mühüm yer tutan ictimai nəqliyyat vasitələrindən biri də taksi xidmətidir. Taksi daşımaları ictimai xarakter daşıdığından ona nəzarət mexanizmi də zəruridir. Lakin son dövrlər taksi sürücüləri tərəfindən törədilən negativ əməllər onların bir çoxunun bu peşəyə hazır olmadıqlarını göstərir. Sürücülərdən birinin sərnişinə qarşı soyğunçuluq faktı, digərinin qeyri-etik təklifinin sosial şəbəkələrdə yayılması və xeyli belə misallar bunu deməyə əsas verir. Bəlkə bağlayan söhbətdə sizə deyim ki, ayıb tutmursunuz siz belə şeylərlə. Yəni yer də var, nə sayısı məyəm? Ekspertlərin rəyinə görə taksi fəaliyyəti göstərənlər təsadüfi şəxslər deyil, öz sahələrinə uyğun xüsusi özəllikləri olan peşəkarlar olmalıdır. Taksi daşımaları birinci növbədə bütün göstəriciyələr malik olan, gözəl ünsiyyət qabiliyyəti olan, sürücü vərdişlərini bilən, yol hərəkət təhlükəsizliyi bilən, sağlam, müəyyən dilləri bilən, bilmək daha yaxşı olar. Şəhəri yaxşı tanıyan sürücülər olmalıdır, insanlar olmalıdır. Amma indi baxaq görə elə insanlar var mı? Dövlət avtomobil nəqliyyatı xidmətindən taksi sürücülərinə hansı şərtlər əsasında fərqlənmə nişanı verilməsi ilə bağlı maraqlandıq. Xidmətin mətbuat katibi Günay Əliyeva dedi ki, bu il ərzində Dövlət avtomobil nəqliyyatı xidmətindən sərnişin daşıma fəaliyyəti üzrə fərqlənmə nişanı alan 8551 sürücü qeydiyyata alınıb ki, onlar özəl şirkətlərlə müqavilə əsasında deyil, fərdi şəkildə fəaliyyət göstərirlər. Qurum məhz belə sürücülərlə vaxtaşırı təlimlər keçirir. Digər sürücülərin məsuliyyəti isə özəl sahibkarlıq subyektlərinin üzərinə düşür. Taksi xidmətlərinə konkret nəzarət edə biləcək bir qurum da yoxdur və burada bir boşluq var. Hansı taksi şirkəti özünə sürücü cəlb edirsə, o sürücülərlə mütəmadi olaraq müəyyən görüşlər keçirilməlidir. O sürücülərə xidmət qaydaları təbliğ olunmalıdır və onlara məsuliyyətin müəyyən olunması istiqamətində addımlar atılmalıdır. Həm təhlükəsizliyi, həm etik davranışlarla ünvanına çatdırılması, bütün bunlar formalaşmalıdır. Bir sözlə, taksi mədəniyyəti formalaşmalıdır. Nəqliyyat eksperti Fərhad Eyyubov deyir ki, avtomobilləşmənin geniş yayıldığı ölkələrdən təcrübə götürmək, taksi nəqliyyatı ilə bağlı müəyyən işlər görmək olar. Kateqoriyaları böləndə sürücülərin, o avtobus sürməkdən ötəri kateqoriyalar var. Müəyyən yük avtomobilləri sürmək üçün kateqoriya var. Amma taksi sürməkdən ötəri elə bir kateqoriya yoxdur. Yəni, B klas, nə bilim, C klas sürə bilər. Ancaq məsələ oradadır ki, bunun üçün də xüsusi standart hazırlanmalıdır. Xarici ölkələrə baxdıqda hər bir ölkənin özünün xüsusi qanunvericiliyə görə nəqliyyat qanunu xüsusi standartları var. Əlbəttə elə məsələlər var ki, öz reytinqlərini yuxarı eləməkdən ötəri xüsusi seçim göstərirlər. Özdə ikinci taksi sürücülərinin xüsusi bankları var. Oraya müraciət edirlər. Oradan necə lazımsa müəyyən göstəricilər var ki, insanlar götürülür. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Elşad Hacıyev bildirdi ki, son dövrlər taksi sürücülərinin sərnişinlərə qarşı neqativ əməlləri ilə bağlı hallar nəzarətə götürülüb, müvafiq araşdırmalar aparılır. Nəticəsi ilə bağlı tezliklə ictimaiyyətə əlavə məlumat veriləcək. Baş narkotiklərdən mübarizə idarəsi narkotik maddələrin qanunsuz dövrəsi ilə məşğul olmaqda şübhəli bilinən 22 nəfəri saxlayıb. Onlardan 40 kilogramdan artıq narkotik vasitələr aşkarlanıb. Əməliyyatların görüntülərini təqdim edirik. Daxil olan əməliyyat məlumatı əsasında paytaxt ərazisində əvvəllər məhkum olunan Azər Qasımov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 10 kilogram heroin, 2 kilogram metamfetamin və elektron tərəzi aşkar edilib. Həyata keçirilən digər əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş Ricat Babayev və tanışı Samir Təhməzov saxlanılıblar. Onların üzərindən və istifadə etdikləri avtomobildən nar kisələrində qablaşdırılan 9 kilogram heroin və metamfetamin, 580 ədəd metadon, eləcə də preqabalin təbi aşkar edilib. Daha bir əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş Ceyhun Cəfərzadə saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 10 kilogram heroin, metamfetamin, marihuana, tiryək və elektron tərəzi aşkarlanıb. Növbəti əməliyyat zamanı narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən Royal İskəndərov yaxalanıb. Ondan 3 kilogram heroin, tiryək, metamfetamin aşkar edilərək götürülüb. Adları sadalanan 5 nəfərin hər biri ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə göndərilən narkotik vasitələri qəbul edərək satmaq məqsədi ilə paytaxt ərazisinə gətiriblər. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyinə son dövrlərdə Telegram sosial şəbəkəsində kanallar yaradaraq, müxtəlif yaş kateqoriyalarına aid insanların şəxsi həyatları ilə bağlı video və fotoların paylaşılması, sonradan şantaj edilərək silinməsi müqabilində pul tələb edilməsi barədə müraciətlər daxil olur. Polis əməkdaşları tərəfindən keçirilmiş əməliyyat texniki tədbirlər nəticəsində Telegram sosial şəbəkəsində qeyd edilən kanalların adminləri, paytaxt sakinləri Pərviz Qurbanov, Faiq Səfərəliyev və yetkinlik yaşına çatmayan daha bir nəfər saxlanılıb. İfşa
kanalında adminliği etmişim. Ceyhun Luna hesabı yaradılıb və həmin hesab vasitəsilə kanallarda, digər kanallardan götürülmə və başqalarının atdığı şəkilləri paylaşılıb. Səhifələrdə paylaşılan bəzi şəkillərin silinməsi müqabilində pul almışam, bəli. Bu şəxslər barəsində Cinayət Məcəlləsinin 182.2.1-ci, yəni qabaqçıdan əlbir olan bir qrup şəxs tərəfindən törədilən hədə qorxu ilə tələb etmə maddəsi ilə cinayət işi başlanılıb. Belə, bugünlük və bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Bizi izləsəniz, qanundan və onun icra qaydalarından xəbərdar olacaqsınız. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə gələn həftənin bazar ertəsi saat 00:05-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.